üçün qadağan olunmuş peşələr olmalıdırmı? Bu mövzuda iyunun 25-də Amerika Beynəlxalq İnkişaf Agentliyinin dəstəyi ilə Sahibkarlığa və Bazar İqtisadiyyatının İnkişafına Yardım Fondu konferans keçirmişdir. Konferansda Amerika Birləşmiş Ştatlarının səfiri cənab Earle Litzenberger, Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin Azərbaycandakı missiyasının direktoru cənab Singh Jaidev, Milli Məclisin deputatı Vahid Ahmedov, bir çox hökumət qurumlarının, QHT-lərin təmsilçiləri iştirak edib. Konferans iştirakçılarını ABŞ səfiri cənab Litzenberger salamlamış və mövzuya dair fikirləri ilə bölüşmüşdür. Distinguished guests, ladies and gentlemen, yes. The answer to the question posed by this conference is yes. It is time to remove the prohibitions on forbidden professions for women. I want to thank USAID and its partner, Entrepreneurship Development Foundation, for organizing this conference. I also want to offer special thanks to Dr. Sabit Bagirov. You know, I read an impressive fact recently. According to the McKinsey Global Institute, women's equality in the workplace could add as much as $28 trillion to global annual gross domestic product by the year 2025. Here in Azerbaijan, reaching complete equality in the workplace would add $27 billion to Azerbaijan's gross domestic product. That's significant, a significant boost to the economy and prosperity here. As all of you here are very well aware, globally, women are underrepresented in the workforce. Many women are discouraged or even prevented from receiving an education. They're less likely to become entrepreneurs and start businesses. They are constrained from achieving the highest leadership positions in the private sector and also in government. There's a much better alternative. When women are empowered and have an equal seat at the table, the results are astonishing. When more women work, economies grow. Women's economic empowerment boosts productivity, increases economic diversification, and promotes income equality. Here in Azerbaijan, the US government has helped hundreds of Azerbaijani women gain new skills, start their own businesses, and improve their families' livelihoods through projects like this one, implemented by the Entrepreneurship Development Foundation. We have also seen that when women lead, companies thrive. There is substantial evidence that gender diversity at the management level enhances a company's performance. Female leaders help foster a culture of innovation and diversity, which leads to better decisions and increased revenue. It actually affects the profit margin in companies. Now, prohibiting certain professions for women limits their potential to contribute to Azerbaijan's economy. Forbidden jobs for women means fewer jobs for women. Technological advances and increased safety standards have made jobs safer and less physically demanding for both men and women. Physically and professionally qualified candidates should have equal access to these jobs, regardless of their gender. There cannot be equality for women in the workforce if women are not allowed to work in certain jobs. As Secretary of State Pompeo said earlier this month, the United States recognizes that societies that empower women economically and politically are more stable and more peaceful. Now, the U.S. government's projects in Azerbaijan support the Azerbaijani government's priorities, and we are focusing on expanding economic opportunities for women to achieve equality because we believe in the stable, peaceful, and prosperous future that Azerbaijanis want for themselves and their country. I want to thank you for your collective efforts to address the issue of forbidden professions and for the steps you're all taking to increase gender equality in employment across all sectors in Azerbaijan. And the best way to do this is to eliminate all forbidden jobs for women.
My colleague Jay Singh, the USAID Mission Director, will be representing the U.S. Embassy on today's first panel discussion. He looks forward to responding to your questions and comments, and I want to wish all of you a productive conference and continued success in your endeavors on this extremely important issue. Thank you. Cənab səfirin çıxışından sonra konferansa millət vəkili Vahid Ahmedov sədrlik etmişdi. Vahid müəllim konferans iştirakçılarını salamladıktan sonra müəyyən fikirləri ilə bölüşmüşdü. O qeyd etdi ki, qadın anadır. Ona görə də sağlamlığa zərər verən işlərdə işləyə bilməz. O fikirlə razıyam ki, xüsusi bir komissiya hazırlanmalı, komissiya işləməli, həm Ailə Qadın Uşaq Problemləri Komitəsindən, həm Əmək Deməli, Əhalinin Sosial Müdafiəsi Nazirliyindən. Bunun ətrafında müəyyən müzakirələr aparıb, ümumi bir nəticəyə gəlmək olar. Amma tamamilə ləğvi, yəni ümumi siyahıya nəzər salmaq olar, mənim fikrim belədir. Yəni, müəyyən qədər azaltmaq olar. Sonra söz verildi Hüquq və İnkişaf Mərkəzinin rəhbəri Hafiz Həsənova. Hafiz müəllim öz çıxışında aşağıdakıları qeyd etdi. Nazirlər Kabineti 1999-cu il 20 oktyabr tarixli 170 nömrəli qərarla qadın əməyinin tətbiqi qadağan olunan əmək şəraiti zərərli və ağır olan istehsalatların, peşələrin, habelə yeraltı işlərin siyahısını təsdiq eləmişdir. Və bu siyahı indi də bizdə var. Deməli, eyni qaydada, yəni həmin dövrdə nə cür təsdiq olunubsa, heç bir dəyişiklik edilmədən bugün də həmin qaydalar qüvvədədir. Siyahı üzrə araşdırmalar göstərilir ki, 38 istehsalat sahəsi üzrə 678 əmək şəraiti zərərli və ağır olan istehsalatlar, peşələr, habelə yeraltı işlər üçün üzrə qadın əməyinin tətbiqi qadağan edilir. Fikir verirsinizmi? Postsovet məkanında bəlkə də ən çox deməli qadağan olunan peşələrlə, iş yerlərlə bağlı Azərbaycandakı siyahısı. Bu siyahılarda nəzərdə tutulan qadın əməyi üçün ağır hesab edilə biləcək işlər var. Ancaq bununla bərabər xeyli dərəcədə dediyim sahələrdə qadınların işləyə biləcəyi işlər var. Müasir dünyada artıq 10 illər əvvəl müəyyən edilən qadağalara yer qoymur. Mümkün qədər minimuma endirilməlidir bu siyah. Mümkün qədər. Ancaq mənim fərdi, şəxsi yanaşmam budur ki, yanaşma prinsipi dəyişməli deyil. İnsanlara seçim qoyulmalıdır. Eyni ölkədir. Niyə tutaq ki, bu əmək məcəlləsində nəzərdə tutulur, əmək müqaviləsi ilə işləyən, yaxud işləmək istəyən insanlar üçün? Ancaq tutaq ki, fərdi sahibkarlar üçün nəzərdə tutulmur. Konferansda digər maraqlı çıxışlar da oldu. Ümumiyyətlə, iştirak edən bir çox təşkilat nümayəndələri, rəhbərləri maraqlı fikirlər və təkliflər səsləndirmişdir. 99-cu ildə qəbul edilmiş norma ilə tətbiqi ilə bağlı, məhdudiyyətlərin qoyulması ilə bağlı biz görürük ki, mədən çıxarma işlərində, yeraltı işlərində, tikinti işlərində, xüsusilə də sənəddə qeyd edilən vəzifələrdə, pozisiyalar üzrə qadınlar cəlb edilibdir və işləyibdir. Və işləmək üçün də onların hüquqi əsasları da var. Bunun üçün gender təminatlar haqqında qanun verir. Reproduktiv sağlamlıqla bağlı söhbət gedirsə, bəs kişilərin reproduktiv sağlamlığı? Bizdə çox təəssüf olsun ki, gender bərabərliyi prinsipi deyəndə qadın hüquqlarından daha çox başa düşülür. Kişilərin bəs hüquqları hardadır reproduktiv sağlamlıqla haqqında? Dediyiniz kimi Azərbaycan Respublikası Avropa Sosial Xartiyasına qoşulub və Avropa Sosial Xartiyasının 20-ci maddəsində, 8-ci maddəsində qadınlar barədə ayrı-seçkilik maddəsi mövcuddur və o Avropa Şurasının məruzəçisi öz məruzəsində bu Əmək Məcəlləsinin 241-ci maddəsinin Avropa Sosial Xartiyasının 20-ci maddəsinin, o cümlədən 8-ci maddəsi ilə uyğunsuzluq barədə bir müddəa irəli sürülmüşdür. Müvafiq olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi olaraq biz hələ 2011-ci ildə Əmək Məcəlləsinin 241-ci maddəsinin dəyişdirilməsi barədə təkliflər verdik. Bu təkliflər geniş müzakirə olundu, Nazirlər Kabinetinə kimi çatmışdır. Thank you, Vahid Ahmedov. And thank you to our partners, EDF, Sabit Mualim, and my fellow panelists. I think the issues here are very interesting, and I feel that in 2019 we are running in circles talking about these issues. We should be looking more on progress of economic development and the opportunities women, the diversity that women bring to the workforce that oftentimes men cannot provide. I think besides changing laws and changing lists, I think the issue is also changing attitudes towards women. I think that's where we need to start first, along with the legal system.
I have a few remarks I'll make very quickly, and then we can hopefully have a Q&A after this. Maximizing the women's economic potential, the world's economic potential requires taking full advantage of skills and talents of the entire Delta population. And that includes women. I mean, I think we keep talking about women. I think we have to talk about human beings first, and take those distinctions apart and focus on the potential, the human potential that each citizen of this country can bring to the national security and economic prosperity of the country. I'm here today because I really believe we cannot achieve equality of economic opportunity for women and men in Azerbaijan if we do not talk about making changes to the list of forbidden professions for women. As the Ambassador has said, prohibiting certain professions for women limits their potential to contribute to Azerbaijan's economy. Technological advances and increased safety standards have made jobs a lot safer, less physically demanding for both men and women. Physically and professionally qualified candidates should have equal access to these jobs, regardless of their gender. In other words, let the best person get the job, regardless of their gender. The U.S. government believes women and men should have the same opportunities to open a business and find employment in all sectors of the economy. Here in Azerbaijan, the U.S. government has helped hundreds of Azerbaijani women gain new skills, start their own businesses, and improve their families' livelihoods. We have a very productive relationship with the Azerbaijani government in this regard, including working with the State Committee on Family, Women, and Children's Affairs, Ministry of Labor, Ministry of Economy, Ministry of Agriculture, and Asan Services. USAID's partnership with UNDP and the Azerbaijani government has supported numerous women to open businesses in places like Masali, for example. 2 weeks ago, I was in Zaqatala with the Ambassador, and we gave a number of small grants to women to open up their own businesses. And that you would not think a place like Zaqatala, women would want to open up their businesses, but we were surprised about their eagerness to do this, which also begs the question if in places like Zaqatala, you have women who want to have own businesses and participate in the workforce, that there are other places too that also want the same opportunities. So I'm here as representing U.S. government, but I think I'm also here as a human being. That this is an opportunity for us to look at our partnership with Azerbaijan, and hopefully we can have we can actually help really in diversifying the economy, not just away from the oil sector, but just diversifying the economy writ large in this wonderful country where the women actually have so much potential. And I'll end it there, and I'm happy to take questions. Thank you. Bu siyahı hakkında təbii ki, mənim də məlumatım var. Yəqin bilirsiniz, dünyada artıq belə bir kampaniya gedir. All Jobs for All Women. Bütün işlər, bütün qadınlar üçün. Ümumiyyətlə, bu siyahı hardan gəlir? Yəni, bu Sovetdən qalma bir siyahı olubdu və bu bütün post-Sovet ölkələrindən qalma bir siyahıdır. Yuxarı, aşağı təqribi eyni siyahı idi. Bəzi ölkələr bildiyiniz kimi artıq o siyahı da xeyli qısaldı, amma yola başlayanda, yəni onlar da eyni ilə bizim siyahımıza bənzər bir uzun siyahı ilə getmişdilər. Artıq qadına seçim verin. Qadın özü qərar versin. Bir qıza 3 seçim verilərsə həyatda, cəmi 3 seçim, bu qızın tamamən perspektivləri fərqli ola bilər. Bu seçimin biri təhsildir. İkinci seçim hüququ bunun nigahla bağlı olmalıdır. Və üçüncü seçim də işləməkdir. Bax, 3 seçim verilərsə, ən azından bu 3 seçim artıq qadının statusu 1-ə 5 fərqli səviyyədə, yaxşı mənada arta bilər. Qadın qaldırmayacaq bir yük deyən bir şey yoxdur, inanın Allaha. İnsan öz prinsiplərinə inanmalıdır. Nəyə görə qadınlar dünyada maliyyə cəhətdən bizim çox aşağı olmağımızın qadınların bir cəhəti var. Biz düşünürük ki, qlobal tenderlərdə qadınların iştirakının az olması. Güvənməmək. Dünya güvənmir, tək bizim ölkə deyil. Azərbaycana gələndə qadağan olunmuş sahələr deyəndə biraz həqiqətən də bu can ağrıdıcı gəlir. Sözün düzü, qadına baxış hər sahədə deməzdim ki, ağırdır, hal-hazırdakı dövrdə. Mən deyərdim ki, qadın, kişi, yəni ki, fərq qoymaq lazım deyil. Burada seçim qadının özünün olmalıdır. Əgər qadının özünə güvəni varsa, qadın bu işi bacarırsa, hətta deyərdim ki, daha çox, yəni bu işdə məsuliyyəti dərk edib, bu işi görə bilirsə, niyə də olmasın? Qadın, kişi fərq eləməz. Bir maraqlı məqama da toxunmaq istəyərdim.
çözümlərdən biri də bring your child to workplace. Məsəl üçün öz uşaqlarını iş yerlərinə gətirmək. Məncə bu kimi belə təşəbbüsləri biz təbliğ etməliyik Azərbaycandakı qadınlar, atalar, analar fərq etməzdə öz uşaqlarını iş yerlərinə gətirsinlər və orada göstərsinlər bu prosesləri, texnologiyaları. Bu xaricdə çox yəni məşhur bir praktikadır. Bu seçim azadlığı şəxsən mənim fikrimcə təmin olunmalıdır. Yəni qadın özü qərar verməlidir. Bu işə gedir, bu işlə məşğul olur ya olmur. Sadəcə olaraq işə götürən məsuliyyət daşımalıdır ki, ona müvafiq şərait yaratsın, onu həmin işin xüsusiyyətləri ilə tanış etsin, hansı problemlər ola bilər və s. Müvafiq sənədlər olmalıdır, izah edici və s. Amma seçim yəqin ki, azad olmalıdır. Tendensiya ondan ibarətdir ki, ildən ilə dünya ölkələrində qadınlar üçün qadağan olunan peşələrin sayı azalır. Və məgər bu yaxşı haldırmı ki, Azərbaycan postsovet məkanında axırıncı yerdədir demək olar. 678 qadağan olunmuş peşə. Harda var bu? Azərbaycanın imic məsələsi var, qadınların seçim azadlığı məsələsi var. Bu iki problemin həll olunmasına biz çalışacağıq. Çünki doğrudan da bugünkü situasiya nə ölkəmizə fərah gətirən bir şeydir, nə də xanımlara. Xanımlarımız azad seçimə malik olmalıdır.